Azərbaycanın işğaldan azad olmuş ərazilərinə daha 300 ailənin köçürülməsi üçün hazırlıq işlərinə başlanılıb. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo xəbər saytına istinadən bildirir ki, bununla bağlı ictimai televiziyada süjet yayımlanıb. Məlumatda bildirilib ki, Xankəndi şəhərinin Kərkicahan qəsəbəsinə 50, Şuşa şəhərinin Malıbəyli kəndinə 50, Xocalı rayonuna 50, Kəlbəcər rayonuna isə 150 məcburi köçkün ailəsinin köçürülməsinə hazırlıq işləri görülür. Azərbaycanın hər bir bölgəsində fəaliyyət göstərən Oba Marketlər şəbəkəsinin Xankəndi filialı xidmətə başlayıb. Burada yaşayan əhalinin və xidmət göstərən vətəndaşların gündəlik istehlak məhsullarına olan tələbatını ödəmək üçün Oba bundan sonra yaxın və qənaətli qonşu konsepsiyası ilə daimi şəkildə Xankəndidə fəaliyyət göstərəcək. Qeyd edək ki, Xalq Market kimi tanınan Oba ordumuzun işğaldan azad etdiyi Xankəndi, Xocalı və Əsgəranda yaşayan əhali üçün indiyə qədər səyyar marketlərdə satış həyata keçirirdi. Veysaloğlu şirkətlər qrupuna daxil olan Oba Marketlər şəbəkəsi 7000-dən çox əməkdaşı ilə əhalinin xidmətindədir.